Əziz Bakılar və şəhərimizin qonaqları, sizləri 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik Günü və Yeni İl Show proqramını Mega Palace-da keçirməyə dəvət edirik. Gecənin qonaqları Asif Məhərrəmov, Səidə Dadaşova, Elnar Xəlilov, Səmam, Yaşar Cəlilov, Cəmilə, Ali Pormey, Cəmil Əfəndi, DJ, Şaxta Baba və Qar Qızının təqdimatında uşaqlar üçün şən klonlar, həmçinin auksionlar keçiriləcək. Gecəmizin aparıcısı xanım Əliyeva sizlərlə birgə olacaq. 31 dekabrda möhtəşəm yeni il şov gecəsini sən də Mega Palace-da qeyd edərsən.